Bildiyiniz kimi Bizimləsən komandası olaraq işsiz insanların işlə təmin olunmasında köməklik eləyirik. Kənan bizə işlə bağlı müraciət elədi. Həqiqətən gəldi, gələn kimi danışıq qabiliyyəti və sair həqiqətən də çox gözəldir. Gözəl şəkildə təqdim edir. Yəni bizdə əsas nədir? Biz sosial şəbəkələrdə paylaşırıq. Rahat, səmimi şəkildə müştərilərə fikrimizi çatdırmağa çalışırıq ki, bizdəki endirimlər bunlardır, mallar bunlardır, qiymətlər bunlardır və sair. Özüm ki necə bu işləri necə sıfırdan qurmuşamsa, ona da bunun yollarını öyrədəcəm. O da əgər bacarsa, daha da yaxşı yerlərə gedəcək. Kənan, səndə necə? Necədir təəssüratların? Ümumiyyətlə bəyəndinmi işi? Razısanmı? Salamlayıram işləmədə hər birinizi. Bəli, kollektiv olaraq da mən xoş bir kollektiv gördüm, başda rəhbər olmaq şərti ilə. Çox sağ olsun ki, diqqət edib məni gördü, bəyəndi. Və mən çox şadam ki, burdayam. İnşallah ki, uğurlu olacaq.